Sabiq baş pediatr Nəsir Quliyev özünü güllələyib. Respublikanın sabiq baş pediatrı, tibb elmləri doktoru professor Nəsib Quliyev özünü öldürüb. Hadisə Abşeron rayonu Göradil qəsəbəsində qeydə alınıb. 1951-ci il təvəllüdlü Nəsib Quliyev evində ov tüfəngi ilə özünü güllələyib. Hazırda hadisə yerinə hüquq mühafizə orqanlarının əməkdaşları cəlb edilib. Faktla bağlı Abşeron rayon prokurorluğunda araşdırma aparılır.